gördük. Əhvalı soruşmuram, çünki bilirəm ki, hər kəs əladır. Elə mən də bilirsiniz niyə? Çünki bilirəm ki, siz ekran başında əyləşib səbirsizliklə biz izləyirsiniz. Ona görə də hər həftə olduğu kimi bugün də yeni dostlar və maraqlı oyunlarımızla qarşınızdayım. Gördüyünüz kimi dostlarımız da studiyamızda var. Salam dostlar. Salam. Hoş gəlmisiniz uşaqlar. Hoş gördük. Mən artıq biz izləyən dostlarımızla salamlaşıram. İndi siz də buyurun həm salamlaşın, həm də özünüzü təqdim edin. Edin ki, sizi izləyənlər hansı məktəbi təmsil etdiyiniz bilsinlər. Günəş komandası sizdən başlayaq. Gəncə şəhəri 7 nömrəli tam orta məktəb 4+3 sinif şagirdi Məmmədova Nişanə Rauf qızı. Mən böyüyəndə həkim olmaq istəyirəm. Gəncə şəhəri 7 nömrəli tam orta məktəbin 4+3 sinif şagirdi Həsənov Yusif Telman oğlu. Mən böyüyəndə polis olmaq istəyirəm. Gəncə şəhəri 7 nömrəli tam orta məktəbin 4+3 sinif şagirdi Yusiflü Dünya Vüsal qızı. Böyüyəndə göz həkimi olmaq istəyirəm. Gəncə şəhəri 7 nömrəli tam orta məktəbin 4+3 sinif şagirdi Həsənov Əli Qərib oğlu. Böyüyəndə polis olmaq istəyirəm. Ayıldız komandası sizi də tanıyaq. Gəncə şəhəri 7 nömrəli tam orta məktəbin 4+3 sinif şagirdi Məmmədova Aynur Elman qızı. Mən böyüyəndə müəllim olmaq istəyirəm. Gəncə şəhəri 7 nömrəli tam orta məktəbin 4+3 sinif şagirdi Muradov Yahya Asif oğlu. Mən böyüyəndə həkim olmaq istəyirəm. Gəncə şəhəri 7 nömrəli tam orta məktəbin 4+3 sinifin şagirdi Həsənova Zeynəb Teman qızı. Mən böyüyəndə müəllim olmaq istəyirəm. Gəncə şəhər 7 nömrəli tam orta məktəbin 4+3 sinifin şagirdi Pühan Nuri. Böyüyəndə polis olmaq istəyirəm. Hər kəs də tək-tək yaxından tanış olduğumuza görə oyunumuza keçid alıb bilərik. Beləliklə, gəlsin birinci oyunumuz. İlk oyunumuz güc qələqdirən oyundur. Bu oyun vasitəsilə biz dostlarımızın duyularının gücünü müəyyən edəcəyik. Mənə ilə gəlir ki, artıq hamı bildi söhbət hansı oyundan gedir. Əlbəttə ki, turnik oyunda. Nədir bu turnik? Turnik 2 yaxud 3 dayaq üzərində qoyulmuş üfüqi tirlərdən ibarət bir idman alətdir. Həmin bu idman alətinin üzərində siz 5 dəqiqə ərzində asıl vəziyyət tuturacaqsınız. Əgər aydındırsa, oyunçuları tutursunuz buraya. Hansı komandanın iştirakçısı bu oyunda qalib gəlsə, 70 xal qazanacaq. Odur ki, sizi uğurlar və dostlarımızın da dəstəyi ilə oyun başlasın. Thank you.
Aferin dostum. Ancak bu hele son değil. Kimin kaybı olup olmayacağı. Diğer iştirakçımızı oyundan sonra mevam olacak. Oyuna başlamazdan evvel sualıma cevap verin. Kalip gelmek istəyirsiniz. Ve sonunda niye dostunuzu desteklenmişsiniz? Böyle olmaz. Bir oyuncunun kalip olması için onun mütləq dostlarının desteğine ihtiyacı var. Oyunda 70 hal her iki komandanındır. Aferin dostlarım. Yoruldunuz. Ama ellerinizi bırakmadınız. Bu da sizin ne kadar güçlü olduğunuzun sübutudur. Her iki komandanı da tebrik ederim. Oyunda gösterdiğinizleri hünere göre. Aferin dostlarım. Buyurun yerlerinize. Ben ise keçi davranım. İkinci oyunumuza.
Birinci oyunumuz ağaçta harf var oyunudur. Oyuncularımız gelsin darma. Oyunun kaydasını başlatalım. Belə deməli neyləyəcəksiniz? Gördüyünüz bu hərflərlə dolu ağacımızın üzərindəki hərfləri toplayıb bax bu səbətin içinə yığacaqsınız. Ancaq hamısını yox. Dostlar təəccübləndilər. Hamısını yığmayacaqsınız deyərkən eyni rəngdə olanları nəzərdə tuturdum. Siz bu hərflərin içərisində yalnız eyni rəngdə olanları toplayacaqsınız. Sonda hərflər sayılacaq. Hansı komandanın səbətində hərflərin sayı çox olarsa, bir hərfə görə 5 xal qazanacaq. Əgər sualınız yoxdursa, oyun başlasın. Elə isə birlikdə deyirik. Oyun zamanı! Beləliklə, dostlarımızdan topladığı hərflər sayırıq. İlk günəş komandasından başlayaq. Bir. Beləliklə, günəş komandasından olan dostumuz yalnız bir hərf toplaya bildi. İndi isə Ay Ulduz komandasından olan dostumuzun topladığı hərfləri sayaq. Bir. Ay Ulduz komandasından olan dostumuz da bir hərf toplaya bildi. Odur ki, hər kimsə də 5 xal verirəm. Təbrik edirəm. Buyurun, əyləşin. Beləliklə, gəlsin 3-cü oyunumuz. Görək, 3-cü oyun növbəsindən dostlarımız necə gələcəklər. Ən sevdiyim oyun. Arxana baxmadan topları atırsan. Mən indi birini atacağım. Görüm kim tutacaq. Aa, top əlinə yapışıb qalb. İndi atacağım. Hazır olun. Kim tuttu? Elə oyunumuza da sən və sənin ilə başlayıq. Bir nəfər vurursun. Sən dostum, gördüyüm bu topları arxaya baxmadan atacaqsan. Axı bizə bir nəfər də lazımdır. Səncə bunu kim bacar? Kim tez seçimini et?
dostum. Yoldaşın atdığı topları yerə düşmədən tutmalısan. Bilmirəm bunu necə edəcəksən, amma bacarmalısan. Çünki adın nə idi? Zeynəb sənə güvəndi və seçimini etdi. Sən gərək onun bu güvəni boşa çıxartmayasan. Belə, hər ikinizdə bir topa görə 6 xal qazanmağa hazırsınız. Elə isə oyun zamanı. Komandasını topladıq. Topları gəlin sayaq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16, 17 və 18. Ay Ulduz komandasından olan dostumuz 18 top toplaya bilib. Düz deyil, amma qalib olmayacağımız digər oyuncumuzun oyundan sonra məlum olacaq. Günəş komandası artıq öz ikinci oyuncusunu seçib. Mənə yalnız sizə uğurlar diləmək istəyirəm. Buyurun. Komandasını topladıq. Topları sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. Günəş komandasından olan dostumuz 19 top toplaya bildi. Topların da sayından göründüyü kimi bu oyunun qalibi Günəş komandasıdır. Odur ki, 114 xal sizindir. Buyurun, əyləşin. Keçin dinciniz alın, çünki 4-cü oyunda biraz yorulacaqsınız. Hədəf atma oyunu. Bəli, bu oyunda siz bütün hədəfləri vurub aşıtmalısınız. Görək bunu ən yaxşı kim bacaracaq? Komandalarımızın iştirakçıları buyursun buraya. Gördüyünüz bu oyuncaqları vurub aşıtmalısınız. Bir oyuncağa görə 10 xal verəcəyəm. Sizə
düzgün laf nişansı verilecek. Bu şansı necə dəyərləndirəcəksiniz? Hədəfləri düzgün nişan alsanız, oyun dövrəsindən gələ bilərsiniz. Belə, ilk gün başlamaq istəyir. İlk mən başlamaq istəyirəm. Komandasından olan dostumuz neçə hədəf var şurada bildi? 1, 2, 3, 4. Günəş komandasından olan dostumuz 4 hədəf var şurada bildi. İndi çəkəcək digər oyunçumuza.
sıra hədəflər sayaq. 1, 2, 3, 4. Ay, Ulduz komandasından olan dostumuz da 4 hədəf aşırda bildi. Bu da o deməkdir ki, 40 xal hər iki komandanındır. Təbrik edirəm. Buyurun, əyləşin. Hə, sizə bir xəbərim var. Adətən final oyunda xalq ən çox olan dostlarımız iştirak edirdi. Bu dəfə istəyirəm, komandada olan hər kəs oyunda iştirak etsin. Hə, nə deyirsiniz? Finala hazırsınız? Bəli! Elə isə hər kəsi buraya dəvət edirəm. Kəndir dartma oyunu oynayacaqsınız. Yəni, bir komanda digər komanda dartıb özünə tərəf çəkməlidir. Mən deyə bilmərəm bunu kim bacaracaq. Yalnız onu deyə bilərəm ki, çox həyəcanlıyam. Odur ki, vaxt itirmədən birbaşa oyunumuza keçid alıram. Hazırsınız dostlar? Bəli! İlə isə kimin həftənin qalibi olacağını müəyyən etmək üçün sayıram. 5, 4, 3, 2, 1, başla! Qalbinizi açıqlayaq. 100 xal. Ay, Ulduz komandasında. Təbrik edirəm. Amma dostlar. Amma dostlar. Oyunumuza da buradaca son deyirik. Artıq sağollaşmaq vaxtıdır. Gəlin, biz izləyən dostlarımızla birlikdə sağollaşaq. Sağ olun ki, bizə baxdınız, bizimlə birlikdə əyləndiniz. Bizi izləməyi unutmayın. Çünki gələn həftə yenə ekranlarınızın qonaq olacaq. Hələlik!